Son dövrlər Joe Biden'ın, Amerika Birleşmiş Ştatları Prezidentinin ifadəsi, genosid ifadəsi ortamı gərginləşdirdi. Aydın məsələdir ki, Türkiyə ilə münasibətlərdə müəyyən məsələlər gündəmə gəldi və bu dönəmdə Birleşmiş Ştatlar Dövlət Katibi Antony Blinken'in Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə zəngi və onlar arasında olan danışıq Azərbaycan-Amerika münasibətlərinin səviyyəsindən əslində xəbər verir. Bununla bağlı millət vəkili Elşad Mirbəşirlə həm söhbət olacaq. Elşad müəllim, ilk olaraq xoş gəlmişsiniz. Bu telefon, bu telefon zəngi düzdür, yəni bir çox əslində sahələrə burada toxunulub və bu danışıqdan nə anlam çıxarmaq olar? Yəni Amerika Birləşmiş Ştatları Azərbaycan münasibətləri hazırda hansı səviyyədədir? Təbii ki, Blinkenin Azərbaycan prezidentinə zəng etməsi ondan xəbər verir ki, Amerika Birleşmiş Ştatları Azərbaycanla münasibətlərə və əməkdaşlığa çox böyük önəm verir. Məsələnin diqqəti cəlb edən tərəfi isə ondan ibarətdir ki, Blinken ABŞ Prezidenti Joe Biden'in uydurma soyqırım ifadəsini işlətməsindən sonra Azərbaycan Prezidentinə zəng edir. Təbii ki, Amerika Birleşmiş Ştatlarının siyasi dairələrində Azərbaycanla Türkiyə münasibətlərinin xarakteri haqqında aydın təsəvvürlər var. Amerika Birleşmiş Ştatları narahat ola bilər ki, uydurma soyqırımla bağlı ABŞ prezidentinin sərgiləmiş olduğu ədalətsiz mövqe Azərbaycan-Amerika Birleşmiş Ştatları münasibətlərinə xələl gətirə bilər. Bu baxımdan düşünürəm ki, Blinkenin zəngi hər şeydən öncə buna hesablanır. Yəni indiki dövrdə həssas dövr olduğunu başa düşərək Amerika rəsmiləri dövləti Azərbaycanla yani sübut etməsi ki bizim münasibətlərimiz soyuya bilməz sanki. Tamamilə doğrudur. Təbii ki Amerika Birləşmiş Ştatlarının Azərbaycanla münasibətlərə önəm verməsi hər şeydən öncə Amerika Birləşmiş Ştatlarının maraqlarının, bəlli maraqlarının təmin olunmasında Azərbaycan Respublikasının təsirli rolu ilə bağlıdır. Və bunu arqumentləşdirmək mümkündür. Bildiyimiz kimi Amerika üçün prioritet hər şeydən öncə Afganistandakı əməliyyatlarda Azərbaycanın yaxından iştirakı məsələsidir. Xatırlatmaq istəyirəm ki, 2001-ci il 11 sentyabr hadisələrindən sonra Amerika Birləşmiş Ştatları Afganistanda hərbi əməliyyatlara başladı və Amerika Birləşmiş Ştatlarının rəhbərliyi ilə başladılan beynəlxalq terrorizmə qarşı mübarizəyə bir çox ölkələr hələ gözləmə mövqeyi nümayiş etdirdiyi halda Azərbaycan bu məsələdə səmimiyyətlə davrandı və nümayiş etdirdi ki, terrordan zərər görmüş bir ölkə kimi terrorizmə qarşı beynəlxalq koalisiyanın ən fəal üzvlərindən olacaqdır. Və həqiqətən də Azərbaycan bu koalisiyaya qoşularaq Afqanistanda Amerika Birləşmiş Ştatlarının hərbi əməliyyatlarına yaxından dəstək oldu. Başqa bir məqam isə ondan ibarətdir ki, Amerika Birləşmiş Ştatlarına Amerika Birləşmiş Ştatlarının və NATO-nun hərbiçilərinin, texnikanın Əfqanistana çatdırılmasında tranzit ölkə kimi Azərbaycandan istifadə olundu. Və Azərbaycan təbii ki, bununla da nümayiş etdirdi ki, terrorizmə qarşı mübarizədə hər zaman fəaldır. Və Amerika Birləşmiş Ştatlarının istənilən rəsmisi görüşlər zamanı Azərbaycanın ABŞ-ın bu hərbi əməliyyatlarında yaxından iştirakını və rolunu qeyd edirlər və Azərbaycana öz minnətdarlıqlarını bildirirlər. Təbii ki, hesab edirəm ki, təkrar da olsa vurğulamaq lazımdır ki, Avropanın enerji təhlükəsliyinin təmin olunmasında Amerika Birləşmiş Ştatları Azərbaycanın xüsusi rolu haqqında da aydın təsəvvürlərə malikdir və bunu da yüksək qiymətləndirir. Cənub qaz dəhlizi layihəsinin gerçəkləşdirilməsində Amerika Birləşmiş Ştatlarının yaxından dəstəyi olubdur. Və təbii ki, ABŞ-ın bu istiqamətdə fəallığı müəyyən prioritetlərə xidmət edir. Başlıca prioritet ondan ibarətdir ki, ABŞ Avropanın enerji təhlükəsliyinin təmin olunmasında maraqlı olmaqla yanaşı Rusiyanın enerji amili üzərindən Avropaya təsirlərini azaltmağa çalışır. Və bu yöndə də Cənub qaz dəhlizinin reallaşdırılması, Azərbaycanın burada liderliyi təbii ki, ABŞ üçün önəmlidir. Xatırlayırsınız ki, Joe Biden'dan öncəki prezident Trump Azərbaycan prezidentinə məktubunda enerji təhlükəsliyinin təmin olmasında Azərbaycan prezidentinin liderliyini xüsusi qeyd etmişdi. Bu baxımdan təbii ki, ABŞ Azərbaycan
münasibətləri və əlaqələrinin bundan sonraki inkişafı Amerika Birləşmiş Ştatları siyasi dairələrində xüsusi nəzarətdə saxlanılır və bu əlaqələrin inkişaf etdirilməsinin ABŞ üçün vacibliyini Blinken bir daha səsləndirmiş oldu. Yəni telefon danışığında 907-ci düzəlişə də toxunulur. 92-ci ildən bu yana bu düzəliş belə deyək, əleyhimizə hesablanmış əslində bir düzəlişdir və bu müsbət tendensiyanı qeyd edir Blinken ki, yəni bu vəziyyətdə söhbət düzəlişin müvəqqəti dayanmasından gedir. Növbəti ildə də bəli, düzəlişin təsirinin dayandırılması qeyd olundu. Sərin su səpməkdir ortama. Yəni çünki Amerikada yəqin fərqindədir ki, Azərbaycan və Türkiyə müttəfiq olduğu üçün belə vəziyyətdə belə deyək, Azərbaycanın da xoşuna gəlmir bu dırnaq arası, yüngül desək xoşuna gəlmir bu dırnaq arası genosid sözü. Təbii, hər şeydən öncə, az öncə də vurğuladım mən, soyqırım ifadəsinin işlədilməsi Türkiyəyə münasibətdə böyük ədalətsizlikdir. Tarixin detallarına çox da varmaq istəmirəm, amma yaxşı bəllidir ki, ermənilər həmin dövrdə Osmanlı qoşunlarının arxasında yerləşməklə təxribatlar törədirdilər və ordunun diqqətini yayındırırdı. Bu da təbii ki, kənardan dəstəklənirdi. Belə olan halda Osmanlı hakimiyyəti erməniləri başqa bir yerə köçürmək məcburiyyətində qaldı və xatırlatmaq həmçinin yerinə düşər ki, ermənilərlə yanaşı digər xalqların nümayəndələri də başqa əraziyə köçürüldü. Təbii ki, bu köçürülmələr zamanı, bunu elə hazırda Türkiyə siyasi dairələri də etiraf edirlər, köçürülənlər arasında müəyyən təlafatlar oldu. Təbii. Xəstəlikdən ola bilər, aclıqdan ola bilər və s. Amma soyqırım tamam başqa məna ifadə edir. Xatırlayırsınızsa, Türkiyə Prezidenti Cənab Erdoğan təklif etdi ki, arxivlər açılsın, birgə komissiya yaradılsın və həqiqətlər axtarılsın, tədqiq olunsun. Amma nə Ermənistan tərəfi, nə də onu dəstəkləyən dairələr, qərb dairələri Erdoğanın bu çağırışına reaksiya vermədilər. Çünki həqiqəti bilirlər. Bilirlər ki, heç bir soyqırım faktı mövcud deyil. Bu baxımdan təbii ki, Azərbaycan tərəfi də bunu qəbul etmir və bildirdi ki, qardaş Türkiyənin yanındadır. Hər zaman Türkiyənin mövqelərini dəstəkləməyə hazırıq və hər addımımızda da biz bunu nümayiş etdiririk. O ki, qaldı 907-ci düzəlişə, aydındır, bu da ədalətsiz mövqeydi. Xatırlatmaq istəyirəm ki, 907-ci düzəliş 1992-ci il oktyabr ayında tətbiq olundu. Amma diqqət yetirin, 1992-ci il, yəni ondan bir neçə ay əvvəl, Fevral ayının 25-dən 26-sına keçən gecə Xocalıda ermənilər qətliam törətdilər. 613 dinc insanı qətlə yetirdilər. Vəhşicəsinə qətlə yetirdilər. Və yaxud da ki, elə həmin ili, daha doğrusu Xocalı qətliamından təxminən bir həftə öncə Qaradağlı faciəsini törətdilər. Orada da 90-a qədər dinc insanı yenə də vəhşicəsinə qətlə yetirdilər. İtkin düşənlər oldu. Düz deyilmi? Baxın, və təbii ki, bir neçə faktı da sadalamaq olar. Elə Kəlbəcərin Ağdaban kəndində törədilmiş faciəni də əlavə etmək olar. Bu da oktyabrdan bir neçə ay qabaq baş verdi, aprel ayında baş verdi. Qısa zamanda baş verdi prosesi. Bəli, orada da 67 dinç sakin qətlə yetirildi. Özdə xüsusi amansızlıqla qətlə yetirilirdi. Bütün bu törədilən cinayətlərə baxmayaraq, 1992-ci ilin oktyabrında, yəni bu cinayətlərin hər birindən bir neçə ay sonra Amerika Birləşmiş Ştatlarının Kongresində 907-ci düzəliş qəbul olunmuş. Təbii ki, bu da ikili standartların tətbiq olunmasının bariz nümunəsidir. Bir də erməni himayəçiliyinin bariz nümayəndəsidir. Güya Azərbaycan ermənisindən blokada. Bəli, və bu ümumiyyətlə Amerika Birləşmiş Ştatlarının məntiqli davranışı ondan ibarət ola bilərdi ki, ABŞ prezidentinin hazırda bu səlahiyyəti var və xatırlatmaq istəyirəm ki, 2002-ci ildə Amerika Birləşmiş Ştatları Kongresi Amerika Birləşmiş Ştatlarının prezidentinə belə bir səlahiyyət verib, ümumiyyətlə 907-ci düzəliş ləğv edilsin. Amma ABŞ sanki bunu əlavə bir təzik rıçağı kimi saxlamaqda maraqlıdır. Sadəcə olaraq hər il 907-ci düzəlişin tətbiqini dondurur, dayandırır. Bu baxımdan təbii ki, mən hesab edirəm ki, Blinkenin 907-ci düzəliş bu ildə dayandırıldı kimi mövqə sərgiləməsi əslində qalsa bir növ sanki Azərbaycanın da könlünün alınmasına hesablanıbdır ki, Türkiyəyə münasibətdə ədalətsiz mövqəyə görə Azərbaycan Amerika Birləşmiş Ştatlarından çox da küskün olmasın. Amma təbii ki, Azərbaycan dövlətinin, Azərbaycan prezidentinin
məsələlərə müdrik baxışı, strateji baxışı həmişə diqqət mərkəzindədir, diqqəti cəlb edir. Bu baxımdan hesab edirəm ki, Azərbaycanla ABŞ münasibətləri də ayrıca olaraq Amerika Birləşmiş Ştatları ilə Türkiyə münasibətləri də normal məcrədə davam edəcək. Sadəcə olaraq Amerika Birləşmiş Ştatları həm özünün beynəlxalq nüfuzuna, həm də ki ermənilərin vəziyyətinin daha da ağırlaşmasına səbəb olacaq bir mövqe sərgiləməkdədir. Bunu da icazənizlə qısaca izah edərdim. Birincisi, Amerika Birləşmiş Ştatları rəsmiləri, ayrıca olaraq da dövlət katibi Blinken Azərbaycan prezidentinə zəng edən zaman insan hüquqlarından, demokratik prinsiplərdən danışdı. Amma özü öz mövqeyi ilə bu prinsiplərə zidd davranmış olur. Ayrıca olaraq Azərbaycan ordusu 44 günlük vətən müharibəsində torpaqlarımızı işğaldan azad etməklə yanaşı, elə Ermənistanın özü üçün də normal bir şanslar açmış oldu. Bildiyimiz kimi Azərbaycanın təşəbbüsü ilə regionda yeni əməkdaşlıq platformasının yaradılması məsələsi müzakirə olundu və region ölkələri də bu platformanın yaradılmasında maraqlı olduqlarını nümayiş etdirdilər. Ermənistan özünün işğalçılıq siyasəti ilə bu 30 ilə yaxın müddətdə ən böyük zərbəni məhz ermənilərin özünə vurubdur. Təbii ki, dünya erməniçiliyi Ermənistan dövlətindən bir alət kimi istifadə edib, regionda həmişə münaqişə vəziyyətinin qalmasında maraqlıdır. Bundan başqa da həmçinin də bu strategiyasının, belə deyək, dırnaqarası strategiyasının reallaşmasında da Ermənistanda yaşayan və Azərbaycanın arasında yaşayan ermənilərdən istifadə edibdir və bu da həmin o ermənilərə çox baha başa oturubdur. Bu baxımdan Ermənistan əslində qalsa sağlam məntiqə söykənərək Azərbaycanın onun üçün də yaratmış olduğu bu imkandan yararlanaraq düşmüş olduğu ağır siyasi, sosial, iqtisadi vəziyyətdən çıxmağa cəhd göstərərdi. O zaman buradan belə çıxır ki, erməni lobbisinin Ermənistan hakimiyyəti ilə bir problemi var artıq. Məsələ burasındadır ki, dünya erməniçiliyi və yaxud da ki, ayrı-ayrı ölkələrdə fəaliyyət göstərən erməni lobbisi Ermənistan dövlətindən az öncə qeyd etdiyim kimi bir alət kimi istifadə etməkdədir. Təbii ki, ayrı-ayrı ölkələrdə, xüsusən də Amerika Birləşmiş Ştatlarında, Fransada fəaliyyət göstərən erməni lobbisi, həm də ki, Qərbin siyasi dairəsinin Cənubi Qafqaz regionu ilə bağlı maraqlarının quludur. Nəyə görə də qulu deyirəm? Çünki bir qayda olaraq dövlətlər öz münasibətlərində və yaxud da ki, əməkdaşlıq sistemlərində qarşılıqlı şəkildə bir-birlərinin maraqlarının təmin olunmasına xidmət edən mövqe sərgiləyirlər və yaxud da ki, fəaliyyəti həyata keçirirlər. Amma Ermənistanın fəaliyyəti və yaxud da ki, ermənilərin canfəşanlığı bir tərəflidir, bir istiqamətlidir. Sadəcə olaraq onlar böyük dövlət utopiyası ilə qidalandırılmaqdadırlar. Amma özləri də artıq çox gözəl bilirlər ki, bu böyük dövlət elə sözün həqiqi mənasında utopiyadır. Yəni, həyata keçirilməsi qeyri-mümkündür. Deməli, onlar bir tərəfli olaraq ayrı-ayrı dairələrin maraqlarına xidmət edir. Təbii ki, bu zaman qazanan o dairələr olursa da, elə uduzan da, itirən də ermənilərin özləri olur. Və xatırlatmaq istəyirəm, kifayət qədər də mənbələr var ki, təsdiq edir, Ermənistan bir layihə olaraq dövlət kimi yaradılıb və dünyanın ən strateji coğrafiyalarından olan Cənubi Qafqazda Ermənistan dövləti adında bir layihə ona görə həyata keçirildi ki, elə bu mühüm coğrafiyada həmişə münaqişələrin mövcudluğu təmin edilsin, dövlətlərin, xalqların dinç yanaşı yaşamasına, mövcud olmasına mani olunsun. Deməli, ermənilər də bir xalq olaraq belə qarışdırıcı alət kimi yararlıdırlar. Layihə olaraq bu məqsədlərinə çatmaqdadırlar. Haqlı əslində gəldiyimiz nəticə onu göstərir, görüntü odur. Və Amerika-Azərbaycan münasibətləri, Antony Blinkenin zəngi bir sıra şübhələrə son qoydu. Yəni, bəzi mənbələr bəlkə də düşünürlər ki, bu Joe Bidenin çıxışından sonra Azərbaycan-Amerika münasibətləri də kəskin soyuyar, düzdür. Müəyyən narazılıq var əlbəttə ki, prezident öz cavabında bildirdi ki, insanlar yəni narahatlıqla qarşılayıblar bu xəbəri, yəni bu çıxışı. Amma eyni zamanda bu zəngdən sonra artıq demək olarmı ki, bizim münasibətlərimizdə heç bir qırılma olmayacaq ciddi mənada? Təbii ki, qırılma olmayacaq. Azərbaycan xarici siyasətini səciyyələndirən əsas əlamətlər ondan ibarətdir ki, bu siyasət pragmatik siyasətdir, müdrik siyasətdir və emosiyalardan azad siyasətdir.
Azərbaycan öz mövqeyini bildirdi. Azərbaycan Prezidenti Cənab İlham Əliyev qardaş Türkiyəyə öz dəstəyini açıq ifadə etdi və Blinkenlə telefon danışığında da ABŞ Prezidentinin uydurma soyqırım ifadəsini işlətməsindən Azərbaycanın narahat olduğunu səsləndirdi. Və Amerika Birləşmiş Ştatlarında Azərbaycanın nə ilə bağlı narahatlığı olduğu haqqında təsəvvürlər yaratdı. Və hesab edirəm ki, ABŞ Azərbaycanla gələcək münasibətlərində və əməkdaşlığında bu amili nəzərə alacaqdır. O ki, qaldı Amerika Birləşmiş Ştatlarının mövqeyi prizmasından yanaşmış olsa, Azərbaycan Amerika Birləşmiş Ştatlarına bundan sonra da lazımdır. Bildiyimiz kimi, Amerika Birləşmiş Ştatlarında qoşunların Əfqanistandan çıxarılması ilə bağlı bir mövqe mövcuddur. Təbii ki, yenə də Azərbaycanın ərazisi ABŞ-ın maraqlarının təmin olunması üçün prioritet təşkil edəcək. Ayrıca olaraq ən vacib məqam, az öncə biz buna toxunduq, Cənubi Qafqazda reallaşdırılan enerji və nəqliyyat kommunikasiyası layihələrinin də ABŞ-ın maraqları dairəsində olduğunu həmişə ABŞ rəsmi dairələri aydın mətnlə bildiriblər. Bu baxımdan Azərbaycan günü-gündən möhkəmlənməkdədir, güclənməkdədir və ABŞ çox dəqiq bilir ki, Cənubi Qafqaz regionundakı proseslər Azərbaycanın maraqlarına uyğun və ölkəmizin diktəsi ilə getməkdədir. Belə olan halda regionun ən potensiallı ölkəsi ilə əməkdaşlığı bundan sonra da inkişaf etdirmək Amerika Birləşmiş Ştatlarının təbii ki, strateji maraqları daxilindədir. Təşəkkür edirəm Ərsad müəllim, ətraflı şərhiniz üçün. Azərbaycan-Amerika münasibətləri Azərbaycan üçün nə qədər vacibdirsə, Amerika üçün bəlkə ondan artıq əhəmiyyət kəsb edir və bu Antony Blinken telefon zəngi də bir daha bunu təsdiq etdi. Amerika da fərqində idi ki, onların dilindən, daha doğrusu onların prezidentinin dilindən işlənilən dırnaqarası genosid ifadəsi Azərbaycanın yüngül desə, yumşaq desə xoşuna gəlmir və Azərbaycan Türkiyə ilə müttəfiq olduğu üçün buna mütləq bir reaksiya verməliydi. Azərbaycan-Amerika münasibətləri gələcəkdə hansı mərcədə inkişaf edəcək, onu zaman göstərəcək. Ancaq bugünkü mənzərə odur ki, Amerika Azərbaycanla münasibətləri inkişaf etdirməkdə maraqlıdır. Biz izləyik.